Stefan Zweig. Avstriyalı romancı, bioqrafiya yazarı, araşdırmacı və publisist. Mini klassika. Dəhşətli sir. Dünya şöhretli Avstriya yazıçısı Stefan Zweig 1881-1942. Yahudi əsilli tacir ailəsində anadan olub Müxtəlif insan taleylərini fərqli və bir-birindən maraqlı sujetlərdə oxucuya təqdim edən Sveyk Iinci Dünya Müharibəsi başlayanda müharibəyə etiraz edən bir sıra yazıçıya qoşulub. Fanatizmin və dözümsüzlüyü həmişə pisleyib. Yazıcının Joseph Füshe Siyasi xadimin portreti, Bəşəriyyətin ulduzlu saatları, dünənin dünyası və s. əsərləri dilimizdə tərcümə olunub. Nəfəs kəsən sonuncu cümlə həyatım boyu oxuduğum heç nəyə bənzəmir. Bu